Herkese salam, sabahınız xeyir olsun, gününüz xeyirli, uğurlu açılsın. Hər birinizi salamlayıram qızlar, necəsiz? İnşallah yaxşı olasız, mən də şükür Allah'a yaxşıyam. Başladım işimə, gücümə, uşaqları yola salmışam, artıq saat 11-ə qalıb. Nəsə, ləng çox tərpəndim. Yeməyimi yemişəm, çayımı içmişəm, çörəyi hazırladım, xəmirini hazırladım. İndi yemək pişirmək istəyirəm, amma yeməklərdən heç bilmirəm. Doğrudan heç bilmirəm nə pişirəcəm. Birazdan oğlum gələcək. Tez bazar yemək olması üçün gərək kartuşka qızardım. Və belə ətim var. Görürsünüz, bunu çəkərəm ət maşınına. Baxın, görün bunlarda nədir. Deyin, görüm kim bu nə pişirəcək. Mənim üçün də bəlkə bir fikir olar. Bu üç dənəsini çıxartdım. Hə, bunu götürüm, ət maşından keçirdim. Yaxşıca yum, ət maşından keçirdim. Bəzi pili, jılkalı deyirəm də mən onlara. Jılka hissələrini götürüm, çıxardım. Lazım deyil onlar. Başlayayım yemək pişirməyə. Heç bilməyəm, oradan neyəcəm. Bunu bir də su vurum. Biraz suda qalsın, biraz qanı çıxsın, təmizlənsin, yuyulsun. Görək, neyəcəm. Sərdən ki, uşaqların otağındayam. Uşaqların otağını biraz yer yığış elədim. Qobdan pəncərini açım. Havalansın otaq. Dünən buranın pəncərəsini silmişəm. Uşaqların otaqların, yenə bax, hər dəfə bu vəziyyətdə olur. Bunları gərək yığışdırmaq lazımdır. Bunlar qoy belə, arxaya. Bunlar ağız lazım olacaq, ağız lazım olacaq. Bunları yığın deyilə. Ebe öz kay, bunu şu kayımdan başlayalım. Ben nereden saklayayım? Sakla bir dakika, bir kere sakla. Çişcin. Görsən bu necədir? Bu da toz kimidir. Acı var. Pemalux 2 manat 9 qəpik. Belə. Qızlar, biz gəldik. Nə götürdüm, onu sizə deyim. 2 dənə acı, bax, bunlardan götürdüm. İkisi birlikdə düşmüşdü 3 manata. Bir dənə beləsindən götürdüm, bir dənə də ki, limon ətirli götürdüm. Hələli bundan götürdüm. Paltar yan maşına da tökmək olur. Visinya svejist. İzdik. Limonla. Aromat limona. Это кладём сюда. Здесь ещё. Çistin. İndi 100% hamınız deyəcəksiniz ki, niyə öz dilində danışmırsan? Dediyim kimi, öz dilimdə də danışıram.
və rus bölməsini bitirmişəm. Rusçada danışıram. Çistin götürdüm. Çistişi sredstvo universal. Pemaluxar qiyməti qalxıb. Ona görə bunu götürdüm. 1 manat 15 qəpiyə bunu aldım. Daha sonra Pemalux 2 manat 9 qəpiyə qalxıb. Biyabırçılı. 2 dənə ilk dəfədir. 2 dənə cif götürdüm. İlk dəfə götürdüm. Heç vaxt almamışam. Endirimdə olduğu üçün tüklədmişdə həmən kapdım. Götürdüm ikisindən. Biri belə, ikisi də 3 manataydı da, hə. Biri də belə. Bilmem, bunlar harada istifadə eləmək lazımdır. Cif gücü, doğal təmizlik mineralı. Heç baxmadım, bunun tarixi nə vaxta kimidir, hardadır. Heç bilmədim onu. Bir də ki, biri ABC-dir. İndi görürəm. Biri ABC-dir, biri də ki, cif deyib. Yox, heç nə olmaz. Heç bir şey olmaz. Qapaqlarına fikir verdim. Dedim, öz-özümə belə sual verdim ki, bunlar görəsə nə əcəb? Biri yaşıldı, biri belə, biri belədir, biri belə. Elə bildim ki, ikisi də cifdir. Sən demə, biri ABC-dir, biri də cif. Qabaq aldım, götürdüm. Bir də kartof götürdüm. Kartofun da qiyməti yenə ki, maşallah olsun, qalxı-qalxı gedir qiyməti. 2 manat, 1 manat 10 qəpiyə. Bunu qoyuruq bura, çeki qoyuruq. Biyabırçılıqdır, yəni maqazinə giriləsi deyil də. Sözün əsl mənasında maqazinə giriləsi deyil. Yəni ki, sökülüb çıxırsan. Elə maqazinə nə qədər gec-gec girsək, biz xanımlar gec-gec girsək yaxşıdır. Amma indi mən bunu aldım, bir xeylim gedəcək də bir neçə ay. Bir neçə ay deyəndə ki, 1 ay, 2 ay, 3 ay gedəcək. Maksimum 3 ay gedəcək. Üstəlik də bu da var. Bir dənə acı da alsam, bir dənə qabağıma, bir dənə eynirim çıxsa. Burada bir dənə maqazin var. Gəli bir dəfə gedim, ora baxım. Təmizli vasitələr satırlar. Onu Instagramda tapmışdım. Yenə gəli axtarım, tapım, görüm o nə idi elə. Hə, qızlar, bab eləncində. Mən gedim, dən, bunları tezdən yer verəliyim. Sonra da... Sonra da başlayaq süt çörəyi eləməyə. Axşam duracaq, saat 8-ə işləyir. İndiki tez videonu paylaşım, sizin üçün paylaşım. İndi bir də qızlar, mənə deyin, kim ki bundan istifadə eləyib, yaşılından, bir də limonundan. Bunların hansı yaxşıdır? Hansını bağ aparım, hansını burada saxlayayım. Daha çox, mən burada daha çox işlədəcəm. Daha hansı daha adam buruna xoş gəlir. Hansı yaxşıdır, onu da saxlayayım. Mənə rəy bölməsində mə dəyməli üçün orada bir dənə yazın. Mən də bilim. Gecə saat artıq 12-nin yarısıdır. Mən də indi başlayıram süt çörəyi pişirməyə. Nə vaxt pişəcəyim, nə vaxt oxudan çıxartacam bilinmir. Yəqin ki, gecə saat yenə getdi 3-ə 4-ə. Hə, burada mən götürmüşəm bir xörək qaşığı maya, bir xörək qaşığı şəkər tozu və bir stəkan su əlavə elədim. Yarım stəkan su da əlavə edə bilərsiniz, onun fərqi yoxdur. Mən bir stəkan tökmüşəm. İndi içərisinə, demək, burada 2 dənə yumurtadır. 2 ədəd yumurta əlavə eləmişəm. Bundan mən sizi bir dəqiqə qaldırım yuxarı. Bir dəqiqə. Hə, təmizli vasitələrimi də görsünüz, qoymuşam ora. Bir dəmə olqanın içərisində yuyacam axırda. Hə, baba beləcə daha bir yaxşı görsəndim. Demək, bura 2 ədəd yumurta əlavə eləmişəm. Bunun sarısını saxlayacağım. Qalanını əlavə eləyirəm. Qabın içərisində. Bu içə süt əlavə eləyəcəm. Bunu saxlayıram üst üçün. Daha sonra içərisində, burada ilıqdır, südü isitmişəm. Bunun içərisində 2-3 stəkan. 1-2 stəkan məncə bəsdir, çünki... Bir stəkanda su da var idi. Və duru yağ əlavə edəcəm. Duru yağı da çıxartmadım. Yağından çıxdı. Haradasa yarım stəkan duru yağ əlavə edirəm. Bundakı nəsə belə qoyaq ki, axsın. Duru yağ
divarın kenarlarında kalmasın. Ve burada da kibim ne kadardır? Şeker tozu. Bunun içerisine şeker tozu əlavə edeyim. Kişmişim dediğim kimi yoxdur. Ona göre biraz şekerli yiyeceğim. Qoy biraz şekerli olsun. Uşaqlar xoşlayırlar. Səhri yemeği de yaxşı olur. Olsun deyə. Halalıq üçün duz. Ayaqları mağazında duz yadından çıxdı. Naxçıvan duzu alacaqdım. Təzə-təzə naxçıvan duzunu bəyənmirdim. İnanırsınız, indi onsuz dayana bilmirəm. Yeməkləri mükəmməl eləyir. Çox dadlı yağdır. O yağ deyirəm, duzdur. O vaxtdan da mən buna qoxusuna bir dənə baxacaq. Pis deyil. Sizi bilmirəm. Ama mən həmişə bura xlor əlavə edirəm. Qo qalsın. Sonra kimi qo belənçdə qalsın. İçərisi təmizlənsin.
Maykan içerisinde ızdar yudum. Görüne güzel tertemiz oldu. Parıldadı, parıldadı. Öyle ser saat indi deyim size. Saat 5:04'dü. Mədəm elə bir ki saat 3'ə budinika qoşmuşdum. Durdum. Çünki xəmir qoymuşdum. Axı xəmir gəlsin. 3'də oyandım. Elə istədim əvvəlcə ayrı-ayrı kündələrə eləyim. Gördünüz ki, ayrı 3 dənə kündə elədim. Son fikirləşdim ki, gecə saat səhərə yaxındır. Bunu mən nə vaxt hər dəfə bir-bir atacam duxovkaya, pişib çıx götürəcəm. Ona görə hamısını birləşdirdim. Onu birləşdirdim, atdım duxovkaya. Mədəm ağrısı tutdu yenə 2 gündür mədəmin ağrısını ürəm bilməm. İli bu əsəblə bağlıdır. Ya da ki məndə məşəyə həmişə mədəmdə problem olub onu ümumiyyətcə müalicə eləməliyəm ya əsəblə bağlı mədəm tutdu mənim pristup kimi tutdu 2 gündür mədəmdən ağrısından yəni ki qıvrılıram elə bunu moykanı elədim getdim uzandım ki gördüm lap gücləndi dayana bilmədim qaça qaça gəldim elə Əslində mən kartofun suyunu səhərə saxlayırdım. Mədəmin pristupundan bu da yadımdan çıxartdım. Bu da belə rəngi qızardı, qaraldı. Biraz rəngi döndü. Yox da əsas kartofu suyu içdim. Gərək gedim sabah səhər durum. Buradan qırmızı kartof alım. Peçomuzu bir 10 gün kartof suyu için mədəmə görə. İnşallah keçər. İndi mədəmin kartof suyunu içdim, mədəmin ağrısı azaldı. Bilmirəm, ya mədəmə soyuq olub, ya əsəblə bağlıdır, ya da ki, bilmirəm, mədəm tutduğuna görə bunu da unutdum. Yadımdan çıxdı. İndi hələ, amma ki, yumuşaqdır qızlar, baxın. Eyb yox, əsas da ki, uşaqların səhərə yeməyi var, məktəbə yeməkləri var. Düzdür, kişmişi olsa da lap əla olardı. Qabları da yudum, qoydum, sabah səhər-səhər dururam. Səhər-səhər dururam deyəndə ki, saat yarımdan sonra qızım duracaq yuxudan. Hazırlaşacaq dərsə. Bunları buralarda yığışdırım. Bu kubkadır, bu makanın içərisini təmizləmək üçün. Dəsmal da götürüm. Bu biraz axıdır. Əslində bu axıdır. Belə qablarım var. Bu da sındı. Düşdü yerə sındı. Qoyuram bax belə. Su dolduram. Dezinfeksiya üçün. Elə qubqanı da atıram elə hamısını. Və içərisinə Bunun içərisində bilməm nə qədər qalıb qalmayıb. Bundan əlavə eləyim içərisində. Bir də ki, bundan töküm. Bax belə. Bundan töküm. Biraz da bundan. Gəri belə saxlamaq lazımdır. Görünə suyu ki var, axsın, getsin. Qoy elə belə qalsın. Belə doldururuq. İndi bu da belə qalacaq. Dezinfeksiya olacaq. Yəni, həm stol əskisi, həm qubqa, hamısı. Belə qızlar, mən videomu tamamlayım. Hər birinizin sabahı xeyir olsun. Bağlayım bu videonu. Sabahları izləyərsiniz. Öpürəm hər birinizə. Qızları likeləməyi unutmayın. Likeləməyi unutmayın ki, kanalım bir çox insanların qarşısına çıxsın. Əgər ki, yenidə deyirəm, əgər ki, videonu bəyənirsinizsə. Sağ olun, görüşmək ümidi ilə. Hələlik.